Tarixi köklər üzərində təşəkkül tapmış Azərbaycan-Türkiyə qardaşlığı bugün bütün sahələr üzrə münasibətlərin ən yüksək səviyyəsini yaşayır. Bu iki qardaş dövlətin münasibətləri qarşılıqlı etimad və sədaqət üzərində qurulub. Vahid güc halına gəlməyimiz isə regionumuzun sürükləndiyi mürəkkəb vəziyyətdə həm də təhlükəsizliyin qarantıdır. Xoş gündə, ağır gündə, hər zaman yan-yana, çiyin-çiyinə. İki qardaş ölkənin münasibətlərini digər dövlətlərdən fərqləndirən amil də elə budur. Necə ki, Azərbaycanın haqq savaşında Türkiyə öz siyasi dəstəyini əsirgəmədi, eləcə də qardaş ölkənin ən ağır günündə onun ilk harayına gələn də Azərbaycan oldu. Bu birliyin nəticəsidir ki, Azərbaycan ötən il Türkiyədə baş verən zəlzələdə yerlə yeksan edilən Kahramanmaraş şəhərində Azərbaycan məhəlləsini inşa edir. Bugün həm də dünyanın parçalanması, ayrı-ayrı ittifaqların yaranması fonunda Türk dünyası bir ailə kimidir. Ekspertlər deyir ki, Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi qələbədən sonra strateji mövqeyə, hərbi gücə malik Türk dövlətləri dünyaya həm də mesaj verdi. Vaxtilə Ermənistan saxta erməni soyqırımının dünyada geniş təbliğ olunması, tanınması istiqamətində xüsusi canfəşanlıq edirdi. Azərbaycan vətən müharibəsində tarixi zəfər çaldıqdan sonra, qazandıqdan sonra Ermənistanın bu istiqamətdə iddiaları da əhəmiyyətli dərəcədə zəifləmiş oldu. Ermənistanın havadarlarının da məsələyə diqqəti əhəmiyyətli dərəcədə zəifləmiş oldu. Bütün bunlar bir daha nümayiş etdirir ki, bir Türk dövlətinin uğuru digər Türk dövlətlərinin maraqlarının təmin olunması istiqamətində çox ciddi, təsirli amil rolunda çıxış etməkdədir. 15 Haziran 2021 tarixində imzalanan Şuşa bəyannaməsi Azərbaycanla Türkiyə arasındakı ilişkiləri doruq nöqtəyə, zirvə nöqtəyə taşımışdır. Azərbaycanla Türkiyə arasındakı ilişkilər Türk dünyasının yol haritasını çizecek bir rotayı da ifade etmektedir. Kafkaslar'da barış devamlı olsun isteniyorsa, huzur isteniyorsa Ermenistan'ın atacağı adımlar çok önemlidir. Bir defa bir an önce anayasasını değiştirip Türkiye'den toprak talebine dönüp maddeleri berhava etmesi lazım. Bugün Qərbin əsas strateji hədəflərindən biri də istər Azərbaycanla Türkiyə, istərsə də Türk dövlətləri arasında münasibətlərə xələl gətirməkdir. Qərb Ankaranı İrəvanla sərhədləri açmağa məcbur etmək istəyir. Lakin ekspertlər deyir ki, Qərbin bu cəhdləri də nəticəsiz qalacaq. 2008-2009-cu illərdə Qərbin təzyiqləri altında Ermənistanla Türkiyə arasında sərhədlərin açılması istiqamətində bir hərəkətlənmə mövcuduydu. Türkiyə ilə Ermənistan sərhədi Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq siyasəti nəticəsində bağlanmışdı. Ermənistanın işğalçılıq siyasətinin nəticələri aradan qalxmadan Türkiyə Ermənistanla sərhədləri açmaq fikrində olmadığını bir daha nümayiş etdirmiş oldu. Bugün Azərbaycanla Türkiyə arasında əməkdaşlığın bütün sahələrinin gücləndirilməsi üçün mühüm addımlar atılır. İki ölkə arasında güclənən münasibətlər isə hər iki dövlətin təhlükəsizliyi, həm region, həm dünya üçün töhfə verəcək. Ülker Əliyeva, Elvin Muradov, Sərdar Əli İskəndərli, ATV Xəbər.